Ölkəmizdə şərab turizminin inkişafı üçün böyük potensial var və Azərbaycanın şərabçılıq ənənələri və məhsulları beynəlxalq turizm sərgilərində nümayiş etdirilir. Bunu Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zeng Schmidt Bakıda Azərbaycanda şərab turizminin inkişafı perspektivləri mövzusunda keçirilən konfransda dedi. Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə reallaşan tədbirdə Azərbaycanda şərab turizminin inkişafı üçün mövcud olan imkanlar haqqında fikir mübadiləsi aparıldı və bu sahədə baş verən son yeniliklər barədə danışıldı. Qlobal şərab turizmi təşkilatının prezidenti Xose Antonio Vidal və təşkilatın Avrasiya regionu üzrə vitse-prezidenti Lionel gəlibdirmən mövzular üzrə fikirlərini bölüşdü. Həmçinin konfrans çərçivəsində Azərbaycanda ilk olaraq Şəki şarab zavodunun qlobal şarab turizmi təşkilatına üzv olması haqqında rəsmi sertifikatın təntənəli təqdimatı oldu. Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun ə, gələcək il üçün ə, şərab turizmi strategiyasını biz açıqlayacağıq və birlikdə baxacağıq ki, bu turizm növünü, belə deyək, dünyada ə, çox sevilən, çox ə, belə deyək, rəngarəng hesab edilən bu turizm növünü necə inkişaf etdirə bilərik ki, Azərbaycanın milli resursu sayılan üzümçülük və şərabçılıq potensialımızı turizm potensialına tam şəkildə ə, konvertasiya edə bilək. Azərbaycan turizm sahəsində yeni olmasa da, şərabçılıq turizmində addımları yeni-yeni atmağa başlayır. Biz bu iki industriyanı, hansı ki turizm və şərabçılığı bir-birinə birləşdirərək şərabçılıq turizmini baxımından inkişaf eləttirməyə çalışırıq. E, bu tədbir o cəhətdən əhəmiylidir ki, belə deyim, ümumdünya dayanıqlı turizm, şərab turizmi təşkilatının rəhbəri Azərbaycandadır. Xose Vidal və ilk dəfə olaraq bizim şərab şirkətlərindən biri artıq ora üzv seçilmişdir. Tədvirdə şarap istehsalı və şarap turizmi üzrə ixtisaslaşmış şirkət nümayəndələri təmsil etdikləri şirkətlərin təcrübələrini əks etdirən məlumat xarakterli təqdimatlar etdilər.